İşğaldan azad olunan Su Qovuşan 30 ilin qaranlığından çıxdı. Qəsəbəyə artıq elektrik enerjisi verilir. İti qovduq, yolumuz işıq gələn tərəfədir. Şükür qovuşdurana deyib yollanırıq aydınlığa çıxan Su Qovuşana. İlk dayanacaq yerimiz Tərtər yarımstansiyasıdır. Yarımstansiya 18393 abonentə elektrik enerjisi tam təchiz edir. Su Qovuşan 35 kilovoltluq elektrik verilişi xətləri gördüyünüz bu Tərtər 110 kilovoltluq elektrik yarımstansiyasından başlanğıcını götürür və həmin xətlər 10 kilovoltluq hava xətləri vasitəsilə qəsəbənin ərazisinə paylanılır. Bura isə 35 kilovoltluq Su Qovuşan elektrik yarımstansiyasıdır. Ağıllı şəbəkə konsepsiyası işğaldan azad olunan digər ərazilərdə olduğu kimi Su Qovuşanda da tətbiq edilib. 35 kilovoltluq 2 dövrəli xətt izolyasiyalı kabellə çəkilib. Səbəb isə belə xətlərin yeni müasir standartlara cavab verməsidir. Bu xəttin özəlliyi ondan ibarətdir ki, gördüyünüz kimi bu xətt ənənəvi xəttdən fərqli olaraq izolyasiyalı kabel vasitəsilə çəkilib. Bunun üstünlükləri nədir? Burada demək olar ki, qeyri-sabit hava şəraitində belə deyək, bu xətlər itkilər tamamilə minimum enir. 1000 hektarlarla torpaq sahəsi belə deyək istifadəyə artıq yararsız, yararlı hala gəlir. Nə mənada? Ənənəvi bildiyimiz kimi yüksək gərginlikli 35 kilovoltluq xətlərdə təxminən 30 metrə qədər mühafizə zonası olurdu. Təbii ki, təhlükəsizlik məsələsinə görə, amma izolyasiyalı xətlərdə bu tamamilə minimum enir. Və nəticədə minlərlə hektar, yenə təkrar edirəm, torpaq sahəsi əkin üçün istifadəyə verilir. Bir çox üstünlükləri var, hansı ki bunu ilk dəfə olaraq Su Qovuşanda tətbiq elədik. Təkcə Su Qovuşan deyil, işğaldan azad olunan Cəbrayıl, Hadrut, Şuşa, Qubadlı, Zəngilan, Ağdam rayonları ərazisində yerləşən xüsusi dövlət əhəmiyyətli binalar da artıq elektrik enerjisi təmin edilib. Cəbrayıl hələ müharibənin gedişi dövründə biz Cəbrayılı elektrik enerjisi ilə təmin elədik. Daha sonra Hadrut qəsəbəsi, biz öldə Şükürbəlidən biz Hadrut qəsəbəsinə yeni 2 dövrəli xətt çəkdik 35 kilovoltluq. Eyni zamanda Hadrutdan biz Çanaqçıya daha sonra Daşaltı, Daşaltıdakı yarımstansiya vasitəsilə 35 kilovoltluq yarımstansiya vasitəsilə Şuşa şəhərini. Ən qısa müddətdə bir çoxları hətta buna inanmırdı, belə deyək ki, biz 37 gün ərzində Şuşa şəhərinə Azərbaycan işığını çatdıra bildik. Su Qovuşan qəsəbəsini nəzərə tutulan əhali sayına görə elektrik enerjisi təmin etmək mümkün olacaq. Elektrik verilişi xətlərinin mühafizə zolağı 30 metrdən artıqdır. Yarımstansiyadan qəsəbəyə çəkilən gördüyünüz bu elektrik xətləri vasitəsilə doğma sakinlərinin yolunu gözləyən Su Qovuşana dayanıqlı və keyfiyyətli elektrik enerjisi vermək mümkün olacaq. Onun gücü 2,5 megavolt amperdir. Bu həm də gələcəkdə qurulacaq obyektlərin elektrik enerjisi ilə təmin olunması üçün tam yararlıdır. Digər tərəfdən yarımstansiyanın elektrik təchizatı Tərtər yarımstansiyasından təmin edilir. Tərtər yarımstansiyasından bu məqsədlə elektrik veriliş xətləri çəkilmişdir. Elektrik veriliş xətlərinin çəkilişində müasir tipli 35 kilovoltluq izolyasiyalı və mühafizəli kabel xətlərindən istifadə olunub. Gələcəkdə yarımstansiyada ikinci 35 kilovoltluq transformatorun quraşdırılması nəzərdə tutulub. Hazırda yarımstansiyadan hər bir hissədə elektrik enerjisi təmin olunur.